Abdullah Sanqalanlı son 30 ildə torpağa bağlılıq, vətənpərvərlik mövzusunda yazılmış əsərlər çərçivəsində öz yerazlığına diqqəti cəlb edən yazarlardandır. Abdullah Sanqalanlının yaradıcılığı həmişə önəmli və diqqətəlayiq olmuşdur. Hələ Abdullah Sanqalanlı gənc yaşan bədii yaradıcılığa başlamışdır. Onun yaradıcılığında torpağa bağlılıq ilk Cənzi güllərindən özünü büruza vermişdir. Abdullah Sanqalani 90-cı illərdə yazmış olduğu şeirlərində hələ mənfur düşmənlərə qarşı onda olan qəzəbisi özünü daha da büruza vermişdir. Zaman keçdikcə bu büruzə, bu nifrət onda daha da kəskinləşmiş və öz istəy və arzularını qələmə vermişdir. Və o qələmində mənfur düşmənlərə qarşı nifrətini çox çox ciddi şəkildə bildirmişdir. Bir daha bu nifrət bizdə onun yarazına qarşı daha da böyük maraq və istək yaratmışdır. Am buna sanqalanının bayaq qeyd etdiyim ki, bir çox əsərləri vətənpərlik və məzmunu vardır. Sovet dövründə onun əsərləri demək yerli mətbuat orqanlarında, Birliş qəzetində, Sovet kəndi qəzetində Azərbaycan gəncələri qəzetində və bir sıra mətbuat orqanlarında nəşr olunmuşdur. Abdullah Sanqalanın ilk yaradıcılığı ana şeiri ilə başlamışdır. Hələ o bu şeiri orta məktəbdə oxuyarkən yazmışdır. Bu şeirdə Abdullah Sanqalanın anaya olan məhəbbəti daha çox diqqəti cəlb edir. Abdullah Sanqalan hələ gənc ikən bilirdi ki, ana və vətən sözləri bir-biri ilə ayrılmazdır. Bəlkə də elə anaya olan istək Abdullah da vətənə olan məhəbbət hissində artmışdır. Və bu hər iki məhəbbət hissisi, anaya və vətənə olan məhəbbət hissisi birləşib, onda düşmənlərə qarşı nifrət, torpağa, vətənə, onun ab-havasına, suyuna, çörəyinə olan hörməti daha da artırmışdır. Abdullah Sanqalanlı aşiqilar yaradıcılığının üzvüdür. Abdullah Sanqalanlının son illərdə yazmış olduğu Biz gəldik, gedərək tək vətən yaşasın ə e, müəssisə yazmış olduğu əsərlər bu gün də önəmli xarakter daşıyır. Bir halı qeyd etmək lazımdır ki, 44 günlük vətən müharibəsindən sonra zəfər tarixi kimi tariximizə daxil olmuş şanlı qələbəmizdən sonra yazılmış yazarların əsərləri içərisində Abdullah Sanqalanın əsərləri xüsusilə fərqlənməkdədir. Və bu mənada qeyd etmək lazımdır ki, bizim Yazıçılar İttifaqı Yazarlar Birliyi Abdullah Sanqalanın yaradıcılığına önəm vermiş və bu yaradıcılıqlar içərisində yazılmış əsərlər içərisində onun əsərlərinə önəm verilmiş və qiymətləndirilmişdir. Biz bu yolda Abdullah-a daha da yaradıcı uğurlar arzulayırıq. Arzulayırıq ki, Abdullah Sanqalanın qələmi həmişə şəhidlərimizlə bağlı, vətənə torpağa sevgi hissi ilə yoğrulmuş insanlarla bağlı mövzuda olsun və bu istiqamətdə onun yaradıcılığı daha da günü-gündən güclənsin. Bir halı qeyd etmək lazımdır ki, son günlərdə Abdullah Sanqalanın şahid Qamət Qurbanov haqqında yazmış olduğu ilk kitabın, şahadətlə bitən ömür kitabının ərsiyəyə gəlmişdir və onun təqdimat mərasimi keçirilmişdir. Təqdimat mərasimində iştirak edən insanlar, aktiv insanlar, rayon rəhbərliyi, hərbi komissarlıq işçiləri, icra hakimiyyətinin işçiləri Cənzər idarəsinin işçiləri, digər ziyalılar və kənd iqtisaimi kitabğa böyük önəm vermişdir. Kitabda gələn mövzular diqqəti cəlb etmişdir və valideynlər, şəhid valideynləri, şəhidin yaxınları Abdullah Sanqalana öz dərin minnətdarlığını bildirmişdir. Və qeyd etmək lazımdır ki, təqdimatda iştirak edən insanlar təqdimatdan sonra şəhidin məzarını da ziyarət etmişdilər. Şəhid qamətlə yazılmış bu əsər Doğrudan da diqqətə layiqdir və bu kitabımın təqdimatı artıq Real TV-də, İctimaiyyətdə, Xəzər kanallarında göstərilmiş və bu istiqamətdə Abdullaya bir çox yazarların təşəkkür məktubları gəlmishdir ki, Abdullah bu istiqamətdə sərə yaradıcı uğurlar arzu edirik. Bir halı qeyd etmək lazımdır ki, təqdimatda şahidin əskər yoldaşının və bu günləri qolunu itirmiş Bir əsgər qazimiz iştirak elədi və qazimiz orada qamətlə bağlı öz ürək sözlərini göz yaşları ilə bildirdi. O danışa bilmədi. Bu bütün tədbirin iştirakçılarında demək olar ki, böyük bir ürək yanğısı yaratdı ki, bu da xalqın o şəhidə, şəhidlərimizə, qazilərimizə olan hörmətindən əla gəlir. Abdullah Sanqalanlı bu istiqamətdə işlərini davam etdirməkdədir və bu gün Abdulla Sancalov yenə də şəhid ailələri ilə, qazilərlə görüşür, onların həyatı ilə bağlı dəyərli, sanballı, önəmli əsərlər yazır. Qeyd eləmək lazımdır ki, rayonumuzda olan bütün şəhidlər Abdullanın diqqətindən yayınmamışdır. Nəinki rayonumuzdan, respublikamızın bütün görüşlərindən, bütün bölgələrində olan şəhid ailələri ilə, qazilərlə Abdulla Sancalov maraqlanır, bir gənclik eşqi ilə, gənclik həvəsi ilə, gənclik enerjisi ilə Abdullah olanmadan torpaqlarımızın azad olunmasında yaxından iştirak edən, xidməti olan bütün insanları dəyərləndirir və ona öz minnətdarlığını, ona olan hörmətini qələmin vasitəsi ilə işıqlandırır. Abdullah Sanqalanlım son illərdə bə qeyd elədim ki, yazmış əsərləri həmişə xalqın diqqətində olmaqdadır və diqqətindədir. Kitabım bu yaxq qeyd elədim Şəhid Qamət Qurbanovun kitabının təqdimatınından az müddət keçməsinə baxmayaraq Abdullah Sanqalanlı yorulmadan yenə şəhidlərlə bağlı yaradığını davam etdirməkdədir. Və qeyd eləmək lazımdır ki, rayonumuzun yeni bir şəhidi haqqında Çaparlı kənd sakini şəhid Yalçın Elço oğlu Rəhimov haqqında yazmış olduğu kitab daha əhəmiylidir. Kitablar ardıcıl olaraq daha da bir-birindən rəngarəng şəkildə növzlarla diqqəti cəlb edir. Qeyd eləmək lazımdır ki, Şəparlı kənd sakini Yalçın Elçin oğlu haqqında yazılmış kitab artıq nəşrə hazırlanır, materiallar redakt olunub, qeydə alınır və yaxın günlərdə şəhid Yalçın Elçin oğlu haqqında yazılmış kitab işıq üzü görəcəkdir. Biz inanırıq ki, yaxın günlərdə yaxın günlərdə Yalçın Elçin oğlu Rəhimov haqqında yazılmış kitab böyük e, sevinclə oxucuların e, gözlədiyi daha aktiv bir mövzu ilə mövzu kimi diqqəti cəlb edəcəkdir. Abdullah Sanqalanı ümumiyyətlə bu istiqamətdə yorulmadan çalışır. O deyir ki, söhbət ollanda, söhbət əsnasında Abdullah Sanqalanı bildirir ki, mən nə qədər şəhidlər haqqında Nə qədər vətəni, torpağı sevən insanlar haqqında yazsam, onu ictimaiyyətə çatdırsam, məktəblərə çatdırsam, şagirdlərə çatdırsam da, yenə də özüm yorulmadan çalışıram. Ona görə ki, onlar haqq dünyasına qovuşmuşdular. Çünki onlar bizim bu günkü işığı gələcəyimiz üçün canlarını qurban vermişlər. Çünki onlar öz gənclik həyatını bu günkü gün üçün qurban vermişlər. Onlar ömürlərinin ən güclü, enerjili vaxtını, çağlayan vaxtını, gənclik həyatdan doymamış vaxtını bizləri həsrətləmişdir. Məcər belə insanlar unutmaq olar mı? Məcər belə insanlar haqqında yazmaq, yazmaq butararmı? Bax Abdullah bütün yaradığını elə bircə bu istiqamətdə kökləmişdir. Axır Abdullah qeyd edir ki, şəhidlik peyğəmbərdən sonra verilən bir addır. Və əgər peyğəmbərdən sonra verilən bu şəhidlik, qazilik varsa, demək peyğəmbərlə müqayisə onunla belə insanlar da şəhidlər və qazilər. Ona görə də biz hər birimiz şəhidlərimizi və qazilərimizi ehtiramla yad etməliyik. Nə qədər ki Azərbaycan xalqı var, nə qədər ki türk dünyası var, bütün şəhidlərimiz, qazilərimiz həmişə bizim qəlbimizdə yaşayacaqdır. Şəhidlərin məzarı bizim üçün an yerimizdir, qurur yerimizdir. Biz onlarla fəxr edirik, biz onlarla öyrənirik. Əsrlər keçəcək, nəsillər dəyişəcək, qərinlər bir-birinə əvəz edəcək. Amma bu bir həqiqətdir ki, Şəhidlər həmişə bizim qəlbimizdə yaşayacaqdır. Şəhidlər vətən üçün yaşamışdılar. Vətən üçün yaşayan, vətən üçün ölən səmimin bir insan nə bəxtiyardır. Bax, onlar bu istiqamətdə köklənmişdilər və onları birləşdirən bir əmal var idi. Tək vətən yaşasın. Onlar vətən uğrunda canlarını fəda etdiyi üçün şəhidlər həmişə Bizim qəlbimizdə yaşayacaqdır. Azərbaycan xalqı qürurla fəxr edəmdir. Çünki bizim şəhidlərimiz ölməmişdir. Şəhidlərimiz bu gün yaşayır. Ona görə ki, bizim bu günləri şəhidlərimizi əvəz edən, şəhidlərimizin gənclərimizin ailə həyatında dünyaya gələn şəhid ailələrinin oğlanları gəlir. Onlara biz Xudayarın adını, biz onlara Klos Haşimovun adını, biz onlara İlqarın adını qoyuruq. Belə şəhərlər əlbəttə yaranırsa, demək Azərbaycan xalqı yaşayır, şəhədlər yaşayır, şəhədlər bizim aramızdadır, şəhədlər bizimlə addımlayır. Bax bu gün xalqın şəhədlərə olan ehtiramı budur ki, körpələrə, təzə doğulan gənclərə bax belə bizim generallarımızın, bizim belə hərbi rütbələrimizin, belə bir əsgərlərimizin, belə bir könüllərimizin